Bugün sizə magistratura imtahanında ingilis dili necə düşür, onu izah edəcəm. Ümumilikdə bizim 25 balımız var ingilis dilindən və bu 25 bal necə bölünür, gəlin onu göstərim sizə. 5 bal esse yazmalısınız. Yəni bu təbii ki, sizin istəyinizə bağlıdır. Yazmaq istəyən yaza bilər, yazmaq istəməyən də yazmaz. Yəni özünüzə qalıb. 20 bal isə digər suallardır. İndi izah edəcəm ki, həmin digər suallar hansıdır. Birincisi siz başlayırsınız 5 bal listeninglə. Dinləmə mətni ilə başlayırsınız. Yəni ilk olaraq ümumiyyətlə 2 dəqiqəlik fasilədən sonra bizə listening qoşulur və listeningin öz içərisində öz fasiləsi ilə birlikdədir. Ona görə də siz listeningi, yəni dinləməni qoşmazdan əvvəl sizə verilən 2 dəqiqəni düzgün şəkildə dəyərləndirin və listeningin suallarını əvvəlcədən oxuyun. Lazımdırsa tərcüməsini də yazın. Götürmək istədiyiniz qeydlər, altından xətt çəkmək lazım olduğu məqamları özünüz üçün qeyd edə bilərsiniz ki, bu 2 dəqiqə ərzində həm listeningə baxmış olasınız ki, dinləyəndə artıq sizə nə lazım olduğunu anlayasınız. Daha sonra isə bizim burada 2 mətnimiz var. Bu arada listening daha çox dialoq düşür. Yəni əksərən dialoq düşür. Dialoq formasında 2 nəfərin danışığıdır. Siz isə oradan ümumi məzmunu anlamalısınız. Ümumi məzmunu anlamaq üçün desəz ki, biz hansı dil biliyinə sahib olmalıyıq? Biz ümumən ingilis dilini bu səviyyədə yazıb bitirməyimiz üçün B1 level ingilis dilində olmalıyıq. Digər isə, yəni 20 sualdan artıq 5 sualı listeningə aiddir. Hər biri 1 baldan hesablanır sualların. 2 mətn var. Sizə 2 mətn verir. Təbii ki, burada da 10 ballıq olur. Artıq 10 bal da buradan gəlir. 2 mətn verilir sizə və bu mətnlər nə çox asan, nə də çox dəhşət çətin olmur. Orta tipli mətnlərdir. Yəni B1 səviyyəsinə yenə də qeyd edirəm. Sahib olan, dil səviyyəsinə sahib olanlar bunu rahatlıqla yerinə yetirə biləcəklər. Normal 5 sual verilir hər bir mətndə. İlk 4 sual, belə deyək, biri mətnlərdən bir sual true-false sualıdır. Yəni doğru və yanlışı seçmək sualıdır. True-false sualında siz 4 fikir verilir, hərəsinə doğru yoxsa yanlış olduğunu qeyd eləməlisiniz. Əgər ikisini doğru, ikisini yanlış qeyd eləsəz, tamamilə bal verilməyəcək, amma 3-ünü düzgün qeyd eləsəz, 1-ni səhv qeyd eləsəz, yarım bal veriləcək. Yəni 0,5 bal oradan almış olacaqsınız. Digər deməli 2, 3, 4-cü suallar isə qapalı suallardır. Normal 5 variantlı suallardır. Siz mətnin məzmununa uyğun olaraq bunu yerinə yetirməlisiniz, yəni tapşırığı yerinə yetirməlisiniz. Mətnin hər 2 mətndə son sual açıq sualdır. Siz oradan rəqəmləri seçməlisiniz. Sizə daha çox mətndə cavabı olan sual, cavabı olmayan suallar hansılardır kimi suallar ünvanlana bilər və bu açıqdır. Məsələn 1, 3, 5, 2, 4, 6 belə bir şey, yəni seçəcəksiniz artıq. Bu da 2 mətn. Yəni gördüyünüz kimi biz dinləmə və 2 mətn yerinə yetiririk. 5 bal essedir. Esseni ümumiyyətlə biraz çətin strukturda olduğu üçün bizə verilən tələb var orada. 150 sözü keçməlisiniz. Minimum 150 söz olmalıdır. Verilən 2 sual, yəni mövzu verilir. İstədiyinizi seçib götürüb yaza bilirsiniz. Yəni hansı mövzuda yazmaq istəyirsinizsə. Tələblərə təbii ki, riayət edərək yazmalısınız. Ondan da ayrıca danışaram, amma qısaca deyim ki, essenin tələbində giriş, əsas hissə və çıxış olmalıdır, yəni conclusion olmalıdır. Bu hissələr arasında ardıcıllıq gözlənməlidir ki, siz maksimum bal ala biləsiniz. Yox, əgər deyirsiniz ki, bu çox qorxulu bir şeydir, narahat olmayın, ən azından bir neçə cümlədə yazsaz, bəlkə bal verə bilərlər. Çünki biz üçün burada hər bir bal böyük bir əhəmiyyət kəsb edir. Yerdə qaldı bizim 5 sualımız. Bu 5 sual bəs necə bölünür? Burada hekayə sualı var, make-up story. Yəni nömrələr qarışıq şəkildə verilir rəqəmlər. Məsələn, tutalım 5-6 dənə deməli nömrə ilə cümlələr verilib və siz burada hekayəni düzəltməlisiniz. Qarışıq şəkildə verilib. Siz hekayənin məzmununa uyğun ardıcıllığın təmin eləməlisiniz. 1 sual odur, qaldı 4 sual. 3 sual qrammatika sualıdır. 1 sual isə definition sualı ola bilər. Definition sualı isə yəni sözlər verilir sizə. Siz onun qarşılığı ilə onu uyğunlaşdırırsınız.
Qrammatika sualı isə hardan düşür? Bunu biz bilmirik, çünki bütün qrammatikadan ola bilər, amma narahat olmayın, çətin tipli deyil. Onsuz da bu cür mətn və sualları dinləməni həll edən, esse yaza bilən adam o cür qrammatikanı həll etməyi rahat şəkildə bacaracaq məncə. Ona görə də qorxulu bir şey yoxdur. Biz ümumən bütün onsuz da qrammatikanı keçməliyik ki, o 3 sualın hardan düşdüyünü bilmirik. Əgər desəz ki, mənə 3 sual vacib deyil, yəni amma burada bizim diqqət eləməli məqam odur ki, biz bütün qrammatikanı bilməliyik ki, sərbəst şəkildə normal cümlə quraq, yəni esse yazacaqsa esse yaza bilək, dinləməni başa düşə bilək. Yəni qrammatika dilin ayrılmaz hissəsidir. Kimsə deyir ki, sizə narahat olmayın 3 həftəyə yəni reklamlar var. 3 həftəyə dili mükəmməl şəkildə öyrənin falan filan. Bunlar boş şeylərdir. Bir dilin qrammatikası deyəndə nə nəzərdə tutulur? Onun əhatə etdiyi lüğət tərkibi də nəzərdə tutulur. Onun qrammatik quruluşu da nəzərdə tutulur. Hansı ki, biz buna sahib olmadan heç bir dildə danışa bilmərik. Ona görə də belə şeylərə aldanmayın, normal şəkildə hazırlaşın imtahanlarınıza və hər birinizə uğurlar arzu edirik. Bu ilki imtahan fevralın 15-idir. Uğurlar hər birinizə.